Salam xanımlar, hər vaxtınız xeyir olsun. Kanalıma, evimə, mətbəximə xoş gəldiniz. Bu gün incir cəmim hazırlayırdım. İstədim çəkimi sizinlə də paylaşım. İlk öncə incirləri doğrayıram. Burda məndə 1 kilo 300 qram incir var. Çox xırda olmayacaq şəkildə doğrayıram. 1 kilo 300 qram incir üçün 1 kiloqram şəkər tozundan istifadə edirəm. Şəkər tozunun yarısını qazana əlavə edirəm. Üzərinə incirləri tökürəm və şəkər tozunun qalan hissəsini də əlavə edib qarışdırıb Ağzını örtüb qoyuram 1-2 saatlığına kənara ki, incirə suyunu versin. Bilirsiniz ki, incir yeməyə su tökmək olmaz qəti şəkildə, çünki o zaman incirin rəngi qaralır və tadı dəyişir. Artıq 2 saat olub, incirə suyunu çox gözəl verib, şəkər əriyib, köyəcəm qazın üzərinə. Artıq incirlər qaynayır. 15-20 dəqiqə qaynasın. İncirlər yumuşalsın. Mən blenderdən keçirdəcəm. İstəsəniz kartofəzənlə də əzə bilərsiz. İncəllər tamamilə yumuşaldı. Blenderdan keçirdirəm. Blenderdan keçirtdikdən sonra da 5-10 dəqiqə bu şəkildə qaynadıram və altdan söndürürəm. Çeyimiz hazırdır. Rəngi, qatılığı çox gözəl oldu. Burada biraz duru görsənə bilər, amma hələ qaynardı. Soyduqca biraz daha qatlaşacaq. Artıq çeyimiz hazırdır. Soyu, rəngi çox gözəl oldu, qatılığı da. mən bu şəkildə balaca bankalara yığıram. Bankaə yığmaq bir az çətin oldu. Qıfıl sıydı daha rahat olardı. Sizdə qıf varsa qıfıldan istifadə eləyin. Belə bankanın kənarları bir az çox batır. Məndə 4 balaca banka incir çəyimi alındı. Sonda xanımlar, videomu bəyənsəniz, kanalıma abunə olub, şərh bildirməyi, videolarımı bəyənməyi, yaxınlarınızla paylaşmaq unutmayın. Mənə dəstək olan hər bir xanımımıza öz təşəkkürümü bildirirəm. Allah sizlərdən razı olsun. Allah əmanət olun. Sağ olun.